Deniz dedi ki, sahiller sıxır beni. Darxıram kayaların ebedi çemberinde. Dalgaların reksine bakma. Üstüme pul pul tökülen şefeklere, sinemde itip giden füklere bakma. Derdim çoktur derinde. Darxıram sahilin çemberinde. Ben devam ettim yoluma, düşüncelere bürünüp. Denize bakmadım, gittim fit çala çala, ləpirimi qumlara sala sala. Gittim sürətlə, qəstən, bəlkə uzaqlaşam, məndən cavab istəyən bu səsdən. Mən gittim, deniz gəldi arxamca, gəldi səsli küylü, dedi, bəlkə məndən bir ovuc aparasan, bəlkə bir damla dərdimi sinəmdən qoparasan. Küləklər şilləliyir məni, dedi. Güneş qurudur məni, dedi. Qayalar parçalıyır dalğalarıma. Eşidirsən mi, ey? Ayaq saxladım bir an. Bağırdım sesim gəldikcə. Nə qara qışqırıq salmısan? Əli qoynunda durmuş balıqçılardan xəbərin varmı? Səndən kiçik deyil ürəklərinin tutumu. Neçə dünya yerləşir orada, Nəsimi qəlbi kimi. Onların da qəlbi çəmbərindədir. Xəzri susturur onları, sənin əldədir.